Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Azərpost əməkdaşlarının aylık gelirleri artıb. Oxu24.com trendə istinadən xəbər verir ki, bunu Azərpost MMC'nin idarə heyətinin sədri Əfqan Cəlilov bugün media üçün brifingdə deyib. Azərpost əməkdaşlarının aylık gelirlerinin artırılması üzrə 2023-cü il üçün qarşıya hədəf kimi qoyulmuş bonus planı artıq tətbiq edilib və təkcə birinci rüb üzrə 540 nəfərin aylık gəlirinin 500 azinə qədər artırılmasına nail olunub, sədr bildirib. Qeyd edək ki, Azərpost MMC'nin 2023-cü il üzrə illik gəliri ilin ilk 6 ayı üzrə 33 min manat təşkil edib ki, bu da keçən ilin müvafiq dövründəkindən 3% çoxdur.